Videoya keçməsən Əlbə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Biz Erməni sakinləri öz yaşayış yerlərini tərk etməməyə və multiteknik Azərbaycan cəmiyyətinin bir hissəsi olmağa çağırırıq. Yeni Pes az xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistanın baş naziri Nikol Paşinyana cavabında bildirilib. Qeyd olunub ki, Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin gedişinin onların şəxsi və fərdi qərarı olduğu, bunun məcburi yer dəyişmə ilə heç bir əlaqəsi olmadığı baş nazir Paşinyana yaxşı məlumdur. Əgər erməni sakinlərinin hansısa seqmenti Azərbaycan qanunvericiliyi və hakimiyyəti çərçivəsində yaşamaq və ona tabe olmaq istəmirsə, onları buna məcbur edə bilmərik. Bunun əksinə biz Erməni sakinləri öz yaşayış yerlərini tərk etməməyə və multiteknik Azərbaycan cəmiyyətinin bir hissəsi olmağa çağırırıq. Vurğulanıb ki, Ermənistan və Gürcüstanda sülhün və təhlükəsizliyin bərqərar olması üçün Erməni sakinlərin də inteqrasiya prosesinə maneələri aradan qaldırmalı və hər iki ölkənin ərazi bütövlüyü və suverenliyinə əsaslanan sülh müqaviləsi üzrə danışıqlar prosesinin uğurla başa çatmasına fokuslanmalıdır.